Hər vaxtınız xeyir. Öncə sağlıq verilişində yenə mən həkim Rəşad Sultan güncəl mövzularla, tibbi adi mövzularla yenə qarşınızdayıq. Nəsə son zamanlar elə son bir ildir ki artıq bütün mövzularımız gəlib koronavirus ətrafında birləşir. Bilirik ki hamıya onsuz da xəstəliklər haqqında çox eşidirsiniz. Sırf bu koronavirusla əlaqədar bəlkə xəstəliklərin əlaqələndirilməsi müxtəlif ixtisaslara aidiyyəti sizin üçün daha maraqlıdır. Ona görə də biz də hər verilişimizdə müxtəlif ixtisaslı həkimlərə, hətta mövzunuz başqa olsa belə koronavirus infeksiyasının yanaşı gedən xəstəliklərlə münasibətini öyrənməyə çalışırıq, bu tip suallar veririk. Bugünkü mövzumuz da sırf hamiləlikdə koronavirus həm hamilə qadına, həm də dövlət təsiri barədə olacaq. Verilişimizin qonaqları da mövzumuza uyğundur. Mərkəzi Klinikanın Qadın Mərkəzinin rəhbəri, tibb elmləri üzrə fəlsəfə doktoru, həkim ginekoloq Mahirə xanım İsmailova. Xoş gəlmisiniz Mahirə xanım. Və Sevda xanım Əsədova, tibbi elmləri üzrə fəlsəfə doktoru və Mərkəzi Klinikanın pediatriya və neonatologiya şöbəsinin müdürü. Xoş gəlmisiniz Sevda xanım. Əlbəttə ki, əvvəlcə körpənin həyatı hamilə qadının bətnində başlayır. Ona görə də bütün hamilələrimizə və bütün analara, xəstə yaxınlarına maraqlıdır ki, hamilələr nə dərəcədə risk daşıyır koronavirus infeksiyası baxımından? Çünki biz pandemiyanın lap əvvəllərindən, ilk günlərindən danışanda bir risk qruplarına ayırırıq insanları ki, bu insanlar daha çox ehtiyatlı olsunlar, bunlarda daha ağır keçir, bunlarda daha yüngül keçir. Hamilələr nə dərəcədə risk daşıyır? Təşəkkür edirəm öncə Rəşad doktor dəvətinizə görə. Covid çox aktual mövzudur. Düzdür, bəziləri artıq bezib bu mövzudan, çox bu haqda danışılır. Bəli, bütün sosial şəbəkələrdə insanlar, amma ona görə biz çalışaq ki, indiyə qədər toxunulmayan məsələlər var. Bəli, toxunulmayan, çünki həm də başa düşülən bir biraz öncə danışdıq, statistik məlumatlar hər gün istər dünya üzrə, istər ayrı-ayrı dövlətlər üzrə, istər Azərbaycan üzrə hər gün verilir, neçə adam yoluxub, neçə adam sağalıb, neçə adam dünyasını dəyişib. Amma bir sözlə xüsusilə vurğulamaq istəyirəm ki, bu xəstəliyə hələ də skeptik yanaşmaq lazım deyil. Hələ də aktualdır, hələ də ciddidir. Çünki indi biz bunun fəsadlarını, biz bu xəstəliyi indi görürük. Bu xəstəlik bilirsiniz ki, yeni bir xəstəlik olduğu üçün, hələ ki, təkcə bizim sahədə deyir, yəni ginekologiya və mamalıq sahəsində, pediatriya və digər sahələrdə də yekun nəticələr hələ ki mütəxəssislərin əlində yoxdur. Çünki bu yekun nəticələri bilmək üçün, yəni söhbət nədən gedir? Fəsadlardan gedir, hansı dəyişikliklər olur orqanizmdə, neçə ildən sonra bu deməli hansı nəticələrə gətirib çıxaracaq, bunun üçün xüsusi işləmlər aparılmalıdır, tədqiqatlar aparılmalıdır və bu tədqiqat üçün bir il hələ tamam olmadır, bir il çox azdır. Yəni, bunun üçün 5 illik, 10 il ərzində tədqiqatlar aparılmalıdır. Mahirə xanım, sözünüzü kəsib bir mövzuya toxundunuz. Mən də istərdim o mövzunun üzərinə basın. Sevda xanım, siz də fikrinizi bildirərsiniz, çünki siz də qarşılaşırsınız bu məsələ ilə. Bu həkimin sözünə, tibb işçilərinin sözünə qarşı bir inamsızlıq var koronavirusdan danışarkən. İstər xəstəlikdən danışarkən, istərsə onun qeyri-spesifik qorunma yollarına, istərsə də spesifik qorunma yolu olan, bugün aktual olan vaksina məsələsindən. Ona görə nə ilə əlaqədardır bu inamsızlıq və inanmayan insanlara elə mövzunun içində bir münasibətini bildirməyinizi istərdim. Nə sözünüz var? Onsuz da siz, Sevda xanım, hər gün qarşılaşırsınız bu peyvəndlərə inanmayan valideynlərlə. Yəni, istərsiniz bir-iki kəlmə öncə siz deyin, sonra Mahirə xanım fikrini davam elətdirər. Ümumiyyətlə, peyvəndləmə bir tək koronavirus peyvəndi deyil. Ümumiyyətlə, bütün peyvəndlərə qarşı son vaxtlar bir qədər bir inamsız bir yanaşma var. Niyə bizim ölkəmizdə insanlar həkimə inanmır? Biraz da geniş koydum sualı. Yəqin ki, onların səbəbləri araşdırılmalıdır. Lakin bu peyvəndləmə ümumiyyətcə, biz bugünkü gündə də gördük ki, peyvənd vurulan körpələrimizdə bu virusla qarşılaşanda artıq immun sistemləri onların modeli olunub deyə, artıq onların immun sistemi buna necə cavab verir və peyvənd almayan uşaqlarımızda bu xəstəliklərlə qarşılaşanda artıq onlar necə reaksiya verirlər. Ona görə mən hesab edirəm ki, məsələn, indi böyük bir tədqiqatlar da aparılır ki, sırf o ölkələrdə ki, harada peyvəndlənmə
daha ciddi aparılıbdı. Xüsusən də BCG peyvəndləri, antiviral peyvəndlərimiz, bu qızılca əleyhinə olan MMR və s. peyvəndlərin aparılan dövlətlərdə oradakı körpələrin immun sistemlərinin cavablandırılması daha yüksəkdir. Və bu uşaqlar artıq bu virusla qarşılaşanda onların immun sistemi buna qarşı remodelə olunubdur. Və ona, o uşaqlarda bu xəstəliklər demək olar ki, heç bir simptomsuz normal keçir. Yəni uşaqlar bunlarla çox rahat, yəni ki, rahat cavab verirlər bunlara. Və bu bir daha təsdiq etdi ki, artıq həkimlər doğrudan da haqlıydılar bu peyvəndləmənin aparılması körpələrin. Ümum, yani ki cəmiyyətləri, çünki bu körpələr cəmiyyətlərə gedirlər, onlar məcburdurlar bir-birlərindən təmasda, çox sıx təmasda olurlar və bu da hansısa bir valideynin belə deyim, məsuliyyətsizliyindən digər uşaqları da riskə atır. Bəli. Mən bu inamsızlıq məsələsinə niyə görə toxundum? Siz bir məsələni qeyd elədiniz ki, xəstəlik yeni bir xəstəlikdir. Yəni insanlar tibb elmindən mütləq bir söz gözləyirlər. Amma bir şeyi anlayışla qarşılamalıdırlar ki, tibb, ümumiyyətlə, elm daim dəyişən, müzakirə olunan bir məfhumdur. Yeni yaranan bir xəstəlik haqqında siz yəqin bayaq onu demək istəyirdiniz ki, hələ müalicələr, yanaşma tam oturmayıb əlbəttə ki. Rəşad doktor, bilirsiniz nəyə demək istəyirdim? Ola bilsin ki, bu xəstəliklə biz ilk dəfə qarşılaşanda, yəni bir neçə aydan bundan əvvəl gedir söhbət, daha çox insanlar, hətta bəlkə bizim aramızda da biraz biz belə şübhənə yanaşırdıq. Uzaqdan bir kim Çində belə bir xəstəlik olub, bizə heç gəlib çatmayacaq, biz bunu görməyəcəyik. Sonra xəstələnəndə deyirlər, filan kəs xəstələndi, dünyasını dəyişdi, hər kəs bilir ki, bu söhbətlər vardı. Xəstəlik onkoloji olub, ona görə dünyasını dəyişib, COVID-lə bu bir əlaqəsi. Yəni bu söhbətlər daimi cəmiyyətdə vardır. Amma bu xəstəlik bizə yaxınlaşdıqca, qohumlarımıza, əqrəbamıza, öz evimizə girdikdə, mənə elə gəlir ki, bu skeptik yanaşma artıq ortalıqdan qalxır. İnsanlar daha ciddi bunu qəbul edirlər və həkimlər də daha ciddi bunu qəbul edirlər. Və mən düşünürəm ki, artıq bunun nəticələrini görərək, məsələn, deyək ki, mən öz sahəmdə də, Sevda xanım da öz sahəsində, əgər biz uzaqdan döyürdük ki, daha yaşlı nəsil, bayaqlar siz risk qruplarını dediniz, bəli, əvvəl var idi. Daha yaşlı nəsil, xroniki xəstəlikləri olan, şəkərli diabeti olan, təzyiqi olan insanlar risk qrupuna daxil. Amma sonra gördü ki, bu risk qrupunu da aşdı yəni. Daha cavan insanlar, heç bir xroniki xəstəlik olmayan insanlar, daha cavan adam, hansı ki, bütün o riayət edirlər, o izolyasiya, qorunma üsulları, amma onlar belə xəstələndilər. Və mən düşünürəm ki, o xəstəlik keçirən insanlar, yəqin ki, onlar bizə eşidirlər, onlar da bunu təsdiqləyərlər ki, bu xəstəliyi nə qədər yüngül keçirtsən də, orta dərəcət keçirtsən də, ağır insana ağır kimi gəlib. Bu bir ona görə ki, daha uzun çəkir. Biz deyək ki, adi respirator xəstəliklərdə ağır keçirsə də qısa müddətli olur. Yəni 3-4 gün, 1 həftə ərzində biz bundan qurtuluruq. Amma bu xəstəlik keçirənlər bilirlər ki, bir həftə yox, əgər tədbirlər görülməsə, bu daha 2 həftə, 2 həftə, 3 həftəyə keçir. Üstəgəl də psixoloji tərəf. Psixoloji insan olaraq daha panikləyir. Çünki bunun ağır fəsadlarını eşidərək özündə artıq ətrafında, öz ailə üzvlərində görəndə daha stressə girir, daha panikli. Bu da xəstəliyin daha da ağır keçməsinə səbəb olur. Psixoloji demişkən, mən əminəm ki, sizin hamilələr, çox sayılı pasiyentlərimiz hələ xəstə olmamışdan hər gün sizdən soruşurlar ki, bizdən çünki soruşurlar, neyniyim ki, yaxalanmayım və xəstəliyə tutulsam məni və uşağı nə gözləyir? Rəşad doktor, bilirsiniz, bu təbii ki, biz yenə əsaslanırıq o ölkələrə ki, hansı ki, daha bizdən tez onlarda yoluxma olurdu. Onların təcrübəsi əsaslanır. Məsələn, mən daha çox Çin olan onların nəticələrindən tanış oldum. Çox tədqiqatlar aparılıb, deməli, Böyük Britaniyada. Onların, deməli, xüsusi bunda məşğul olan, yəni, institutlar var. Onları da artıq, deməli, mətbuatda da təqdim ediblər. Əgər sizin yadınızdadırsa, əvvəlki dövrlərdə, yəni bir neçə aylar bundan qabaq, deyirilir ki, hamilələr daha az yoluxar. Belə deyilir. Uşaqlar daha az yoluxar. Çünki onlar risk qrupuna daxil deyirlər. Həqiqətən də biz ilk etaplarda
az hamilə yoluxan görürdü. Onlar da qoruma üsulları da, yəni də özəl bir qoruma üsulu yoxdur. Bütün insanlara bu virustan qoruma üsulları onlara da şamil olunurdu. Amma bu xəstəlik də cəmiyyətdə artdıqca, yəni daha çox populyasiyada insanlar buna yoluxduqca, daha çox ağır formaları çıxdıqca, bu hamilələrdə də mən elə öz pasiyentlərim arasında ağır formada keçirən hamilələr rast gəldim. Yəni bizim bir hamiləmiz var idi, hələ birinci trimestrdə yoluxmuşdur və o meningial əlamətlərinə xəstəxanaya yerləşdirildi. Və COVID idi, o müalicəsi aparıldı, daha sonra isə yəni o xəstəni o vəziyyətdən çıxartmaq oldu. Təbii ki, hamilələr cavan qrup təşkil edirlər, ona görə onlarda daha biraz yüngül keçə bilər. Amma bu demək deyil ki, onların da arasında bilirsiniz ki, mən həm də biz sonsuzluq mərkəzimiz var, biz daha yaşlı qadınlar qrupu hansı ki hamilə qalırlar, sünimal nəticə onlar aranla işləyirik. Onların yanlışa gedən xəstəlikləri var, təbii ki, o qrupda daha ağır keçir. Və hamiləlik dövründə bizim öz indi statistikamız, yəqin ki, bir artıq bir xəstə qrupu deməli yığdıqdan sonra biz bunu hətta Sevdə xanımla biraz öncə də danışmışdıq ki, belə bir məqalə çıxarda, bir məqalə yəni üzərində işləyək. Çünki artıq çoxdur o həmin o xəstələr qrupu, o qrup xəstələr çoxdur. Və hamilələrdə hansı fəsadlara, mən öz pasiyentlərim üzərində deyə bilərəm, ən hamiləliyə mənfi təsir göstərir, əgər hamilə birinci trimestr, yəni ilk üç ayda yoluxursa. Bu xəstələrdə, bax, meningial simptomlar olan xəstə var idi ki, tam hipertonusda daxil olunmuşdur xəstəxanaya. Sonra bunlar arasında inkişafdan qalma, bətin daxili ölümlər və yaxud da ki, birinci trimestrdə keçirir xəstə, yüngül formada keçirir. Amma hamiləliyin gedişatında daimi erkən doğum ya da düşük riski yaranır. Və bu xəstələr çox vaxt 26-24-cü həftəyə qədər çatdırdıqda o zaman hamiləliyi pozulması problemi ilə üzləşirlər. Yəni, ilk trimestrdə keçirilirsə, ya həmin vaxtda bir fəsad yaranır, yəni uşaq 3 ayına qədər inkişafdan və yaxud da artıq elə bir təsir göstərir ki, bu xəstə bunu yüngül keçirsə də biz indi müalicələr də veririk hamiləlinin qorunub saxlanması üçün. Amma daha sonraki həftələrdə özünü bir üzə verə bilər. Təbii ki, elə bir qrupumuz da var ki, keçiriblər yüngül formada, amma bir hamiləlikdə bir problem yaranmıyor. Ümumiyyətlə, hər hansı bir xəstəliyin hamiləlik üzərində təsiri deyəndə bəzən bu iki anlayışı qarışdırırlar pasiyentlər və yaxud tamaşaçılar. Birincisi, bayaqdan sizin qeyd etdiyiniz hamiləlik patologiyaları, düşüklər, vaxtından qabaq doğuşlar və s. Bir də həmin müəyyən faktorların döl üzərində qüsur yaradıcı effektləri və yaxud qüsur olmasa belə döl üzərində xəstəlik törədici effektləri ola bilər. İndi söhbət infeksiyon faktordan getdiyinə görə biz konkret koronavirus infeksiyasından danışırıq. Ona görə mən istərdim bu barədə siz danışasınız, Sevdə xanım. Neonatologiya şöbəsində istər sonradan qoşulma, istərsə də ana bətninə ötürülən koronavirus infeksiyaları hallarına rast gəlirsizmi? Hansına daha çox rast gəlirsiniz? Biz indi Mahirə xanım da onu qeyd elədi ki, təbii ki, bizdə də COVID keçirmiş xəstələrimiz, yəni hamilələrimizin körpələri doğuldu və biz onların da ilkin testlərini və s. bunların hamısını yoxladıq. Və hələ ki, bu arada baxdığımız körpələrdə belə ciddi bir fəsadlar görmədik. Lakin araşdırmalar təbii ki, indi həkimlər də daha çox maraqlanırlar ki, hansı tədqiqatlar aparıldı və biz özümüzü bu körpələrlə necə aparmalıyıq bu doğulan uşaqlarla. Və ciddi bir tədqiqatlar aparıldı. Bildiyimiz kimi, yeni doğulmuşlarda, ümumiyyətlə, uşaq qrupunda bu xəstəlik ciddi bir fəsadlar vermir və bunun da əsasları onunla deməli, təsdiqlənibdir ki, ümumiyyətlə, körpələrin orqanizmində angiogenez enzimləri daha yüksək olduğu üçün bunlar, bilirik ki, koronavirus hansı epitelləri daha çox, hansı hüceyrələri daha çox zədələyir. Bu ağciyər hüceyrə, epitel hüceyrələri də bağırsaqdır, digər hüceyrələri və bu
burada həmin COVID faktorları, S proteinlerine vesaire birleşerek bunlar verdiği patologiyalar sırf bu trombozlara getirip çıxardır ve bu organların sıradan çıxmasına getirip çıxarır. Lakin uşaqlarda bu faktorla bu enzimler yüksek olduğu için ona göre bunlarda ciddi bir tənəffüs çatışmamazlığı veya da ki diğer patologiyalar izlenmir. Lakin bu körpələr doğulduqdan sonra bu körpələrə necə yanaşmaq lazımdır? Çünkü bu bəzən görürsünüz ki aşırı dərəcədə anadan ayırmaq, sütdən ayırmaq və s. belə bir cəhdlərdə bulunuruq. Amma bunlar hamısı təbii ki doğru deyil. Çünki mən baxdığım bir 300 xəstənin üzərində aparılan bir tədqiqatda da baxdıq. Çünki biz çox özümüzə sual verirdik. Bu körpələri ana südü ilə qidalandıraq mı? Analarından təmasa izin verək mi? Çünki ana südünün də özünün bilə, bəli, koruyucu faktorları var və s. Və elə bir belə deyək, bir tam büyük bir belə deyək, bir məqalə mi bir şey tapa bilmədik ki bu nəyə əsaslanaq və biz körpələrimizi tam gigiyenik qaydaları izləyərək hamısını rəyat edərək ananın öncə sağılmış südlə qidalandırırdıq və sonra elə bir ilk 36 saatdan 17 gününə qədər hətta post evə yazdığımız günə təbrik etdiyimiz günlərdən sonra da bu uşaqlarda təkrar testlərə baxdıq 17-ci sutkasına qədər. Körpələrimiz tamamilə negativ idi. Həm ilk saatlarında negativ oldular, həm sonraki saatlarda və ana südü ilə qidalamanda davam etdilər. Artıq anada da negativlər olduqdan sonra anaya da körpəsinə bütün təmasları amma yenə də bu gigiyenik qaydaları izləmək şərti ilə izin verdik. Belə ki sonraki etaplarda artıq baxdıq ki doğrudan da bütün dünyada ana südündən ayırmaq yəni ki bu yəni ki elə bir kanıt yoxdur, elə bir qayda qanun qoyulmadı və ana südü ilə qidalanmağa davam etdilər. O ki qaldı nə kimi patologiyalar görə bilərik? Təbii ki biz prematur doğumları görə bilirik. O körpələrin bətin daxili inkişafdan bir qədər ləngimələrini görürük. Doğulduqda CRP-ləri ən azından bizdə doğulan uşaqlarda elə bir ciddi bir infeksiyon faktorların artması yoxdur. Amma böyük bir belə deyək tədqiqatlarda göstərir ki çox az faizində amma infeksiyon göstəricilərin yüksək olanları da görsənilibdir və bunlara qarşı da təbii ki simptomatik bir müalicələr aparılıbdır. Ağır formaları da olur. Məsələn, daha böyük uşaqların özlərinin birbaşa yoluxmalarında bilirsiniz ki, indi son vaxtlar bu misçələr falanlar belə bir diaqnozlar qoyurlar ki, deməli, böyük bir qrup uşaqlarda izlənilibdir belə bir özlərinin birbaşa xəstələnmələri, yəni ki, infeksiyon viral yükün çox olmasından bağlı olaraq. Bu uşaqlarda da daha çox qaraciyər yetməməzlikləri, böyrək yetməməzlikləri kimi bir şeylər inkişaf edir. Bu məlumatlar hamısı sadəcə indi araşdırma dövründə olduğu üçün çox geniş belə bir informasiya vermək və panika yaratmaq və s. belə bir məqsəd yoxdur. Amma sadəcə, o fikir ki, uşaqlar yoluxmur, yoluxmur o artıq yenə deyirəm, bəlkə o şəkildə o böyük belə bir ağır bir nəticələr vermir, amma artıq biz bu misçələri oxuduqca baxırıq ki, bəli, biz Azərbaycanda da bunlara rast gəlməyə başladıq. Artıq bir neçə elə bir diaqnoz qoyulmuş körpələri də gördük və ona görə də yenə də burada bütün sonuç nəyə gəlib çıxır? Sonuç odur ki, biz hər birimiz körpələrimizə də artıq aşılamalıyıq düzgün davranışları, bu düzgün təmasda olmağı, yəni o gigiyenik qaydaları düzgün rəyyət olunmalarının hamısını körpələrə də artıq izah eləmək lazımdır. Çünki bu körpələri bir çox uzun müddət sosial belə bağlantı bir şəkildə saxlaya bilmərik. Biz mütləq bunlar məktəbə də gedəcəklər. Yəni ki, şeydə də olacaqlar, təmasda da olacaqlar. Ona görə bunların hamısını artıq başlamaq lazımdır uşaqları da etməyə. Marix xanım, biz ümumi danışdıq hamilələr nə dərəcədə risk daşıyır deyə, amma tutaq ki, istərdim biraz daha konkretləşdirək. Çünki tamaşaçılar konkret fikirlər daha maraqlı olur. Hamilə istəyir ki, birbaşa həkimdən elə bir ki,
birbaşa bir söz eşitsin. Mən tutaq ki, hamilə ikən yoluxsam, məni nə gözləyir? Ya hamilə qadın deyəlim ki, hələ ağırlaşma yoxdur. Çox sadə simptomatika ilə koronavirus infeksiyası keçirir. Bizdən həmişə bir müalicə tələb edirlər. Sistemlər, immunitet qaldıran dərmanlar filan. Həm işin tibbi tərəfini, həm də biz qorunmadan axırda danışarıq həmişə olduğu kimi. İstərdim biraz o müalicədən. Bilirik ki, virusun spesifik müalicəsi yoxdur. Amma yanaşmamız necə olmalıdır hamiləyə? Həm tibbi tərəfdən, həm təşkilatı tərəfdən bu tip hamilələr hansı xəstəxanada yatmalıdır, ümumiyyətlə yatmalıdır mı, yoxsa evdə mi gözləməlidir özünü? Bu barədə istərdim məlumat verəsiniz. Hamilələr belə götürür. Əgər ümumilikdə götürsək, yəni ayrı-ayrı halları istisna, yəni ayrı-ayrı hallar istisna olmaqla daha çox yüngül formada keçirirlər. Yüngül hətta orta ağırlıqda keçirəndə təbii ki, bunlar ev şəraitində müalicə olmaqları daha məsləhətdir. Bayaqları biz dedik ki, görürsüz, əvvəllər daha az ağır hallarla rast gəlir, amma xəstəlik yayıldıqca ağır formalar daha çoxalır. Yəqin ki, burada, indi biz o sahədə mütəxəssis deyirik, amma virusun yükü var. Yəni, xəstəxana olduqda, deyək ki, orada bir neçə hamilədir ki, hansında ki, koronavirus var və onlar o xəstəxanada müalicə alırlar, təbii ki, o virus yükü orada daha yüksək ola bilər. Ona görə, yüngül və orta ağırlıqda keçirən xəstələr, istər hamilələr, mən düşünürəm ki, digər xəstələr də ola bilər, ev şəraitində deməli, müalicə almaqları daha məsləhətdir. Bu birinci. İkinci nə olmalıdır? Təbii ki, burada izolyasiya olmalıdır. Nəyə görə? Birinci, bu xanım hamilədir, yəni o barədə. Həm də ona evdə, mən düşünürəm ki, ailə üzvləri daha çox da psixoloji bir dəstəkdə olacaqlar. Həmin o gigiyenik qaydalar ki, hansılar ki, bütün hamıya şamil olunur, onlara da yəni şamil olunmalıdır. Sosial izolyasiya bu ikinci deyək və gigiyenik normalara riayət etmək bu üçüncü. Təbii ki, müəyyən indi protokollar var. Bu müalicəyə gedək, tibbi tərəflərinə gedək. Bu protokollar müxtəlifdir, yəni hətta mübahisəlidir. Hə, biri deyir antibiotik olar, biri deyir viral dərmanlar olar, biri deyir olmaz, yəni çox, yəni. Amma Ümumiyyə Səhiyyə Təşkilatının tövsiyə etdiyi bəzi dərmanlar var ki, hansılar ki, ümumiyyətlə koronavirus infeksiyası müalicəsində istifadə olunur. Söhbət hamilələrdən getmir, ümumiyyətlə istifadə olunur. Təbii ki, hamilələrimiz yoluxanda ilk bizə müraciət edirlər ki, bəs biz də artıq virus pozitiv çıxıbdır, biz niyə edək? İlk olaraq soruşuruq ki, hansı simptomlar var? Əgər bu yüngül formadırsa, deyək ki, temperaturası, hərarəti bir qədər yüksəkdirsə, orada xüsusi simptomatik müalicə aparılır. Bulmayı deyilir, o simptomatik, yəni şikayətinə görə müalicələr verilir. Əgər antibiotika ehtiyacı varsa, təbii ki, hamiləlikdə müəyyən antibiotiklər var ki, hansıları ki, istifadə etmək olar. Bir qrup hamiləmiz müalicəni çox sevdiyi halda, bir qrup da hamilə var ki, bir dərman qorxusu var. Özə antibiotikin adı ağırdır. Antibiotikin də adı gələndə isə, amma protokol üzrə mən həmişə deyirəm ki, müalicəsinin koronavirusun ginekoloq verməyəcək. Ginekoloq sadəcə onu... Bu da önəmli bir məqamdır. Çox önəmli məqam. Mən təəssüflər olsun ki, bəzən xəstələr bizə müraciət edir, görürsən ki, ümumiyyətlə, heç koronavirusun əlaqəsi olmayan həkim onlara bir resept yazır, WhatsApp-la atır. Tamamilə bundan razı deyiləm. Yəni, düşünürüm ki, bunu mütəxəssis eləməlidir. Hansı ki, hətta təcrübəsi var. Bir neçə xəstəni müalicə edib. Bizim hamilələr hər xəstəliyin müalicəsini biz ginekoloqdan gözləyirlər. Bəli, amma yenə də təbii ki, öz ginekoloqlarına razılaşdım. Zaten də biz obri mütəxəssislərin, infeksionistlərlə bu sahədə əməkdaşlıq edirik. Çünki elə dərmanlar var ki, onları hamiləlikdə olmaz istifadə eləmək. Elə o viral dərmanları, onlar hamiləlikdə əks göstərişdir. Antibiotiklərin bəziləri əks göstərişdir. Bəziləri də olar. Bəziləri olar. Məsələ deyək ki, bilirsiniz ki, protokolun bir qismi də bəziləri də olar. Hansıları olarsa, o qrupdan biz icazə verir və hamiləlik dövründə onlar istifadə edilər. Çünki temperaturası ola bilər, pneumoniya deməli hallar, bronxit halları ola bilər. Yəni bir bakterial infeksiyanı, ikinci infeksiyanı profilaktikasına aparmaq üçün. Yenə də ağrı kəsici, deməli hərarəti salan dərmanlar var ki, hansıları ki, hamiləlik dövründə istifadə etmək olar. Vitamin C də çox geniş istifadə olunur, bunu istifadə olmalı. Vitamin D də bunu istifadə etmək olar. Bir də ki, bilirsiniz ki, protokolların bir qismi tromboz problemlərini aradan qaldırmaq üçün antikoagulantlar, yəni biraz bəsit dildə deyim, yəni qanı sulandıran dərmanlardan istifadə olunur.
Elələri var ki, hamiləlikdə istifadə etmək olar, elələri ki, var ki, olmaz elmi. Yenə də onları mütləq xəstə və onu müalicəsini yazan infeksionist onun aparıcı ginekoloqula məsləhətləşməlidir. Yəni, demək olar ki, bu protokolda olan dərmanlardan bir çoxunu hamiləlikdə istifadə etmək olar. Amma düzgün seçim elərək. İkinci, viral dərmanlara gəldikdə, təbii ki, onlar əks göstərişdir, amma immunomodulatorlar var ki, hansılar ki, hamiləlikdə ola bilər ki, istifadə olunsun bu immun sistemini deməli, dəstək vermək üçün. Yenə deyirəm, buna da mübahisəlidir, yəni münasibət, bir qism mütəxəssislər bunun bəli, tərəfdarıdır, bir qismi tərəfdarı deyil. Amma yenə də yəni ki, elə bir protokollar var ki, orada bunlar istifadə olur bəli. Və bunlardan istifadə etmək olar. Yenə təbii ki, hamiləlik dövrünə də vacibdir. Hamiləliyin ilk trimestrində hansı olar, ikinci trimestrində hansılar olar istifadə eləmək. Yəni bunlar da yenə də ginekoloq tərəfindən müəyyən edilməlidir. Amma yenə də o mübahisəli məsələ plasentar bariyerdən keçir bu infeksiya yox, amma sübut olunub da belə deyək ki, bugünkü günə olan məlumata keçir. Keçmə ehtimalı vardır. Çünki o patogenezi indi biz çox geniş danışmayaq, biraz mürəkkəb olur, amma belə bir yəni məlumatlar var ki, keçir. Bu nə deməkdir? Yəni anadan koronavirus infeksiyası dövlə keçib, dövlədə də xəstəlik və ya qüsur törədə bilər. Hətta mən cümləni belə qurardım, razılaşmasanız fikrinizi bildirərsiniz. Törətmir deyə bilmirik 100%. Belə desək, məncə daha razı olacaq. Çünki törədir deyəndə tamaşaçılar qorxar bizdə. Gepatitsi. Aha, bəli, o da virus infeksiyasıdır. İnsanlarda fobiya var ki, gepatitsi varsa, deməli, mütləq mənim uşağım özü oxuyurlar ki, bu qanla keçir məndə. Amma bizim ən qədər hamilələrimiz olub ki, gepatitsi ilə müalicə alıblar. Hətta onların virus yükləmə dərəcələri də yüksək olub. Amma onların uşaqlarında heç bir biz gepatitsir, indi Sevdə xanım uzun illərdə bir yerdə işləyirik, biz onu aşkar etməmişik. Bu da viruslar qrupundandır. Bəzən də immunoglobulin C-lərini tutalım ki, körpələrdə əmələ gəlməsindən də çox qorxurlar ki, ha, bu uşaqda da bu virus var, amma o anadan aldığı immunoglobulinləri keçir və o bir tərəfdən də qoruyur o körpəni. Qorunma demişkən, indi hər tibbi mövzuda, hər xəstəlikdən danışarkən biz qorunma profilaktikanı sona saxlayırıq. Verilişin sonuna doğru da istərdim qorunma haqqında danışaq, amma iş ondadır ki, virus xəstəliyinin bir müalicəsi olmadığına görə virus infeksiyasından söhbət gedərkən qorunma söhbətin ən önəmli hissəsidir. Zaten bir ildir ki, biz elə qorunmadan danışırıq. Qorunmada iki cür olur, spesifik və qeyri-spesifik. Qeyri-spesifik bizim o aylarda danışdığımız əlimizi yumaq, sosial izolasiya və s. Bunlar hamıya aid olduğu kimi hamilələrə də aiddir və spesifik qorunma da, yəni vaksina, peyvənd. İndi istərsəniz, öncə siz Mahirə xanım, ya Sevdə xanım, siz hamilələrdə vaksinasiya, istərsəniz ümumi qorunma haqqında da məlumat verə bilərsiniz. Mən bayaqlarda yenə də qeyd etdim, bir daha təkrarlayayım ki, o qeyri-spesifik qorunma üsulları daha çox hamilələrə aiddir. Ona görə ki, hamiləlik dövründə vaksinasiya aparılmır. Niyə aparılmır? Bəlkə onu da izah eləyək. Yəqin ki, onu... Mən istərsiniz, mən də bir ginekolog kimi öz fikrimi deyək. Fikir deyəndə ki, yəni, belə bir ümumi qəbul olunmuş fikir var ki, hamiləlikdə canlı virus peyvəndləri əks göstərişdir. Bu da baxmayaraq ki, sizin dediyiniz kimi xəstəlik virus infeksiyası yeni yayılır, vaksinasiyası hələ indi çıxır. Amma ki, bu ümumi fikirə, əlbəttə ki, bizim əlimizdə dəqiq məlumatı yoxdur. Koronavirus peyvəndi olunmuş bir hamilələrə bu reaksiya necə olacaq? Çünki peyvənd olunan yoxdur. Amma ümumi bu fikirə əsaslanaraq biz də deyirik ki, hamilələrə koronavirus peyvəndi edilmir. Əlbəttə ki, əks fikir yarana bilər ki, axı koronavirusun öldürülmüş, zəiflədilmiş peyvənd növləri də var. Yenə də biz hamilələri o dedikodudan qorumaq üçün biz bugün peyvənd olunmasın deyirik. Biz deyəndə, yəni dünya alimləri. Görəşət doktor, məncə burada həmin o vaksini istehsal edən şirkətlər var. Hansılar ki, bunların deməli işləmlər aparırlar. Əlbəttə ki, onlar tədqiqatlar aparırlar. Yəni, onlar tövsiyə etmədiyinə görə də biz onları istifadə edə bilmərik. Yəni, bu birinci budur. İkinci isə yəni hamilələrdə də yenə də biz ona qayıdırıq ki, hamilələrdə daha bu onlar az riskli qrupu təşkil etdiyinə görə daha bunlarda yüngül keçir. Bu da vardır.
Ama hamileler tabii ki bundan necə deyim, kifayetlenmemelidir ve bundan arxayın olmamalıdırlar. Onlar həmin o koruma üsullarına mütləq yani riayet eləməlidir. Bu bir mənalı. Bugünkü gündə budur. Ama belki olsun ki sabah bir yeniden yeni tədqiqatların nəticələri və daha başqa bir şeylər yani tövsiyə olunsun. Bəzi ama suallar indi onu da deyim ki siz de ginekoloq yəqin ki özünüz de buna rastlaşır. Çoxsa öz hamiləliyini ertəliyir. O da var. Bəli. Bundan tamamen bir mən doğru. Çox rast gəlirəm. Peyvənd olunandan sonra yenə də dəqiq deyil. Peyvənd oluna bilər qadın. Ve deyilene göre peyvenden olunandan sonra minimum 3 ay keçmelidir ki hamileliği planlaştırsın. Bütün canlı virus peyvendlerinde bu geçerlidir. Ne kadar bu doğrudur, ben bilmirəm. Yani bunu yəqin ki bu sahədə olan mütəxəssislər deyirlər. Ama bugünkü gündə budur. Ama bir şey qeyd edeyim ki, əgər qadın peyvend olunarsa, daha sonra hamilə qalarsa, ən azı özünü ilk trimestrdə yoluxmadan qorumuş olacaqdır. Bəli. Mən düşünürəm bu ona avantajdır. Yəni bu onun üstün cəhəti ondan ibarətdir. Çünki yenə qeyd ona söhbətimin əvvəlinə qayıdıram ki, ən böyük fəsadlar hamiləni ilk trimestr, yəni bütün xəstəliklər aiddir. Mən əslində bu sualı sadəcə bir həkim kimi sizə verəcəkdim ki, ümumiyyətlə bugün bizim üzərimizə çox yük qoyurlar. Həm həkim, həm media nümayəndəsi kimi ki, biz təbliğat aparmalıyıq peyvənd mövzusunda haqlı olaraq. Bu yük koyulur, düşür bizim üzerimize. Siz özünüz mən soruşmadan dediniz ki, yaxşı olar ki, hamiləlik nəzərində saxlayan qadınlar, planlaşdıran qadınlar, peyvənd olunsunlar. Çünki bu onları və ondan 3 ay sonra qorunub, 3 ay müddətində qorunub, sonra da hamiləlik düşünə bilərlər. Çünki bu onları hamiləlikdə də infeksiyaya yoluxmaqdan qoruyacaq. Və ümumiyyətlə bütün xəstələrə, bütün daha doğrusu xəstə olmayanlara, yəni bütün insanlarımıza, vətəndaşlarımıza peyvəndi məsləhət görürük. Bir de istərdim Sevdə xanım sizin dilinizdən eşitsinlər tamaşaçılar. Bir uşaq həkimi kimi belə müraciət edə bilərəm də sizə yəqin ki, bir yəni siz təkcə yeni doğulmuş uşaqlarla məşğul olmursunuz. Bir pediatr kimi uşaqların yoluxmaması üçün daha doğrusu nələri etməlidirlər? Bugünün mövzusuna uyğun olaraq daha çox spesifik qorunma vaksinasiya barədə. Bəli. Uşaqlara vaksina bugün tövsiyə olunurmu? Çünki bilirik 65 yaşından yuxarı mərhələdəyik bu dəqiqə. Hal-hazırda körpələrin üzərində, yəni körpələrin peyvəndlənməsi haqda bir mövzu qoyulmayıb da, hələ onları üzərində işlənilir. Amma bildiyimiz kimi körpələrimiz ilk 3 yaşlarına qədər aktiv peyvəndlər olunur onlara. Aha. Bu doğulduğu gündən başlayır və demək olar ki, ən aktiv devir 1 yaş yarımına qədər peyvəndlənir və ondan sonraki devirdə artıq 2-3 ildə bir peyvənd alınır. Və bu peyvəndlər öz təqvim üzərində düzgün aparılsa, artıq mövcud olan peyvəndləri. Çünki bu peyvəndlərin içində bilirsiniz, antiviral peyvəndlər də mövcuddur, diri peyvəndlər də mövcuddur. Və bu peyvəndlər artıq bir körpənin immun sistemini o qədər düzgün, yəni ki, immun sistemini səfərbərliyə alır. Çünki bilirik ki, körpələr doğulduqdan ilk 4 ayında ümumiyyətcə onların bağışıqlıq sistemi, yəni immun sistemi olduqca zəifdir, yatmış olur və sırf ilk immunoglobulinləri özləri ifraz etmələri 4 ayından başlayır. Aha. O vaxta qədər ana südü ilə qidalanan uşaqlar bunu ana südündən alırlar. Amma ana südü almayan uşaqlarımız da var və ona görə də yenə də spesifik peyvəndlənmə bu, yəni ki, bunlara çox ciddi bir dəstəkdir. Və bir çox, artıq son vaxtlar bir çox valideynlər uşaqlarını peyvənddən yəni ki, məhdudlaşdırırlar, peyvənd olunmamasını tərcih edirlər. Mən hesab edirəm ki, yəni bugünkü günü bunlar bir daha bundan qarşılaşsınlar ki, artıq peyvənd almış uşaqlarımızın digər viral infeksiyalarına xəstələnməsi daha yüngül keçir, daha dayanıqlı olurlar. O peyvənd almamış körpələrlə müqayisədə daha onların immun sistemi daha doğru bir cavab verir və elə də eyni bu koronavirusda viral bir infeksiya olduğu üçün digər peyvəndləri düzgün almış körpələrimiz daha qorunmuş hesab edilir. Ona görə də o daha məsləhət görülür. Çox təşəkkür edirəm Sevda xanım. Mahir xanım, sizə də təşəkkür edirəm.
Mənə elə gəlir ki, söhbət ondan getmir ki, biz bugün nəsə bir yenilik dedik. Amma fikrimizi hamiləlik, yeni doğulmuş istiqamətində mənə elə gəlir ki, yaxşı yekunlaşdırdıq. Əsas odur ki, fikrimizi bizi izləyənlərə çatdıra bildik. Məncə, tamaşaçılarımızdan da fikirlərini gözləyirik, yazsınlar bizə. Xatırladım ki, bugünkü qonaqlarımız Mari xanım İsmailova, həkim ginekoloq və həkim neonatoloq Sevda xanım Əsədova idi. Çox təşəkkür edirəm təkrar. Siz tamaşaçılara da təşəkkür edirəm. Bizi dinlədiyinizə görə, bizi izlədiyinizə görə öncə sağlıq verilişində, bundan sonraki həftələrdə də sizinlə görüşə tələsəcəyik. Hələlik isə sağ olun, sağlıqla qalın.